Hörmətli izləyicilər, dünən efirimizdə Ağcabədi rayonunda baş verən dəhşətli hadisə ilə bağlı sizə ilkin məlumat vermişdik. 6 yaşlı uşağa 19 bıçaq zərbəsinin endirilməsi ölkə ictimaiyyətində ciddi rezonans doğurub. Hadisənin təfərrüatı, uşağın hazırki vəziyyəti və yaşanan dəhşətin arxa planı hər kəsi düşündürür. Bugün isə mövzuya daha dərindən toxunacaq. Bıçaqlanan az yaşlanan valideyni baş verənlərlə bağlı ilk dəfə danışacaq. Eyni zamanda uşağı əməliyyat edən həkim yaşananları tibb baxımından ətraflı izah edəcək. Hadisənin necə baş verdiyi, uşağın həyatının hansı təhlükə ilə üz-üzə qaldığı və hazırki vəziyyəti ilə bağlı bütün detalları birbaşa onların dilindən eşidəcəyik. Mövzunu diqqətdə saxlayacaq. Çünki bu təkcə bir ailənin faciəsi deyil, cəmiyyət olaraq hər birimizi düşündürməli olan ciddi bir hadisədir. İzləmədə qalın. Nətər olur, onun dəqiqində mən də bilmirəm. Yəni nətər olur, nətər bıçaqlar, nətər vurulub, onu bilmirəm. Amma düşmanım da kimdir, onu da bilmirəm. Mən də istəyirəm ki, düşmanı tapıram. Deyir ki, ata, darvazamın ağzında oynuyordum. Mən o uşaq gəldi, apardı. Mücadele apardım, mən xəsarət elədi. Neçə yara, bıçaq yarası? 19 dənə. Yaralı dərhal Ağcabədi rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onun vəziyyəti ilə bağlı təbib açıqlama yayıb. 04/02/2026-cı il tarixdə axşam saat 18 radələrində az yaşlı kişi cinsinə mənsub olan bir uşaq təcili olaraq valideynləri tərəfindən gətirilmişdir. Xəstə təcili müayinə olundu. Xəstənin bədəninin müxtəlif nahiyələrində çoxsaylı 20-yə yaxın kəsilmiş, cırılmış, deşilmiş yaralar müəyyən olundu. Xəstədə kəskin qan itirmə müşahidə olunurdu. Təcili olaraq əməliyyat blokuna götürüldü. Bütün yaralar cərrahi işləndi, operasiya olundu. Xəstə ağır vəziyyətdə reanimasiya şöbəsinə verildi. Hal-hazırda müalicəsi davam etdirilir. Ümumi vəziyyəti orta ağır kimi qiymətləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib ki, polis əməkdaşlarının keçirdikləri tədbirlərlə əməli törətməkdə şübhəli bilinən yetkinlik yaşına çatmayan bir nəfər müəyyən edilərək saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Elgün Gəncimsoy, Fəxri Məmmədov, APA TV, Ağcabədi. Bax belə dəyərli izləyicilərimiz, ən son məlumatları əldə etmək istəyirsinizsə kanalımıza takib atın. Sağ olun, salamat qalın.